Gülü xanım bayramlı yazıb ki, sən fikir eləmə payızı, yayı. Göylərdə sayrışan günəşi, ayı. Sən fikir eləmə sənsiz qalıbdı. Hər səhər, hər gecə fikrə dalıbdı. Xəyalla ölçərək keçən günləri, sənli xatirəni yada salıbdı. Sən fikir eləmə, hava qaralsa, buludda göyləri ağzına alsa, sabahlar açacaq günəş şəfəqi, gecədən ulduzlar səmada qalsa. Sən fikir eləmə, yağışlar yağır, yağışı havada buludlar sağır. Çətirin istanıb ağırlıq etsə, köməyə bircə tək Allah çağır. Sən fikir eləmə, güldən, çiçəkdən, gül üstə yatan rəngli böcəkdən, çəkib şirəsini yorulub yatıb, yeri də rahatdır pambıq döşəkdən. Sən fikir eləmə axan selləri, qayğısız, sığalsız uzun telləri, bir şirin xatirə unutduracaq xoşbəxtlik yaradan rəssam əlləri. Sən fikir eləmə, sevirəm səni, səhraya səpələ gül bitsin dəni, ləpələr qayanı öpür deməli, dalğa da çırpınır, isladır məni. Sən fikir eləmə, sevirəm səni, sən fikir eləmə payızı, yayı.